iyun. Yığışmışdıq uşaqlarla. Kimi gözləyirik? Etibar Nizad. Adlı bir şəxsi. Aysa fotoğraf dostumuzu gözləyirik. Əlidir, ilkindir. İndi geri bu günləri bir həyəcan dolu, adrenalin dolu bir gün yaşamağa. Şamaxınqa 1 manat. 1 manat? Yaxşı. Sen de gel. Benim azablıyım bu perdesim ben geri. Özüm benim azablıyım. Asıl okum bir yıldı. Beyi ananın kitabı. Şunu ona sual ver. Belli repertuarlar. Bakma arı skelet. Meyli yerler balet. Fotoğraf, dizayner, jurnalist. Koyduğum anne var. Kim? Hayat nece geldi? Yaşlanırım, ama zaman kalmağa çalışıyorum. Beş maaş şirinliği istiyorum. Zahmet olmasa. Sen o kızın sana. 30 qəpik min şükür. Əsul görə. Görülməmiş hadisə. 30 qəpiyə görə idi. 30 qəpiyə görə Nicat. Nicat ziyarətə şey təşkil edir. Maşın qabağında kukla apardılar. Gəlin maşının kuklası. Yavaş yavaş. Yavaş yavaş. Qardaşın qocalı be. Deyən yavaş yavaş. Suriya qaçqınları kimi buna. Kulok, nə bilim, sunka yuxarıda. Studiya qaçqınları, ay sağ ol. Motor hava alır. Qabağda isti isti. Hələ sənindir. Biraz da şutdan qalmadı. Arxada da 3 nəfər. Arxada qalanlar keçdədir. Pəncərə bağlama. Lüks klassdır onlar. Burada qaracaman. Ha bu səsə görə bağlayırdı. Nümunəvi sürücü kəmərlə gedir.
Ya bir dərsində, kəmər taxmazdı. Bu da Nicatın maşını deyə taxmışdı yəni ki, normalda. Və gör Nicat nə gündə maşını sürürsə ki, uşaqlar belə taxıblar. Baykot elə ya. Hamı taxıblar yəni ki, bu yəni paraşüt belə də öldü yəni. Bəlkə sürən ya gözə. Bəlkə sürən o. Bayaqdan Nicat bax bu yollarda qardaş, gitmədiyi yamka. Həm girmədiyi badımcanlı. Ha qalmıyor, qardaş, bir yaqdan badımcana sahib uşaq bu. Bax, o istəsə özü uydurmaydı. Nə başa düşürsən? Biz təsdiqləyirik. Enerji dolu insanlar və yazmış gözəllər. Vəli yorulub yatıb. Bakıya qayıdırıq. Yorulub mən də var.